Milli Məclisin deputatı Qüdrət Həsənquliyevin əsgərlərimiz Paşinyanın arvadını əsir götürəcəyi günü səbirsizliklə gözləyir fikirlərinə münasibət bildirib. Nazirlikdən bildiriblər ki, bu cür fikirlərin səsləndirilməsi xalqımızın milli adət-ənənələri, xüsusiyyətləri və mənəvi dəyərlərinə, xüsusilə Azərbaycan əsgərinin döyüş əzmi və nizam intizamına, ümumilikdə hərbi qanunlara ziddir. Nazirlikdən deyiblər ki, Azərbaycanın mülki əhalisinə, qadınlara, uşaqlara və ağıllara qarşı daim vəhşilik nümayiş etdirmiş düşməndən fərqli olaraq, Azərbaycan ordusu hər zaman beynəlxalq hüquq normaları çərçivəsində hərəkət edir. Xocalı faciəsi 2016-cı ilin aprel hadisələri zamanı mülki şəxslərin 2017-ci ilin iyulunda azyaşlı Zəhra və onun nənəsinin, eləcə də 2020-ci ilin iyulunda 76 yaşlı kənd sakini Əziz Əzizovun qətlə yetirilməsi və digər qanunsuz qətillər Ermənistanın beynəlxalq humanitar hüququn təməl prinsip və normalarını kobud pozmasının bariz nümunəsidir. Prezidentin köməkçisi Hikmət Hacıyev isə Qüdrət Həsənquliyevin bu açıqlamasına münasibət bildirərək deyib ki, Qüdrət Həsənquliyev təcrübəli siyasətçidir, uzun illərdir, Milli Məclisin üzvüdür. Hər kəs orduya və dövlətə ləkə yaxa biləcək təxribatçı açıqlamalardan çəkinməlidir. Əgər Qüdrət Həsənquliyev dövlət məmuru olsaydı, prezident tərəfindən cəzalandırılaraq vəzifəsindən azad edilərdi.